Azadlığı canı ilə qazanıb, qanı ilə yazan şəhidlər. Siz həm kədərimiz, həm qürurumuz oldunuz. Müstəqilliyə gedən yolda başımızı ucaltdınız. Vətən yaşasın deyə canınızı fəda etdiniz. Gələcəyimiz uğrunda axıtdığınız qan hədər getmədi. Canınızdan keçdiyiniz vətənin qoynunda rahat uyuyun. İndi vətən torpağında zəfər nəğməsi oxunur, qələbə sevinci yaşanır. Ruhunuz şad olsun. Əbədiyyətə qovuşan xatirəniz qarşısında baş əyirik.